Salam əziz şagirdlər, mən riyaziyyat müəllimi Şəhla Şərifova. Bugün sizə xətti tənliklərdən izah verəcəm. Deməli, izaha keçməmizdən əvvəl, əgər dərslərdə iştirak etmək istəyirsinizsə, onlayn dərslərdə ekranda gördüyünüz nömrə ilə WhatsApp üzərindən əlaqə saxlaya bilərsiniz. Başlayaq izaha. Tənliklər sistemi. Ümumiyyətlə, bugün iki dəyişənli xətti tənliklər sistemindən danışacağıq və bunun üçün də əvvəlcə iki dəyişənli xətti tənlik nədir? Bir onu öyrənək. AX üstəgələ BY bərabərdir C formasında verilən tənliyə iki dəyişənli xətti tənlik deyilir. Burada A, B, C parametrlərdir, yəni deməli ədədlərdir, belə deyək, parametr ədəd. X və Y isə dəyişənlərdir. Deməli, AX plus BY bərabər C şəklində olan tənlik bizim üçün iki dəyişənli xətti tənlikdir. A, B, C parametr oldu, yəni ədədlərdir. X və Y isə dəyişənlər oldu. Məsələn, nümunə üstündə göstərsəm, 5x üstəgələk 4y bərabərdir 18. Mənim üçün iki dəyişənli xətti tənlikdir. Baxın, iki dənə dəyişən X və Y iştirak edir. 5, 4, 18 isə artıq ədədlər olaraq göstərilmişdir. Burada X və Y cütü deməli tənliyin həllidir. Ortaq həlli axtarılan tənliklərə tənliklər sistemi deyilir. Ortaq həlli axtarılan tənliklərə. Ümumiyyətlə sistemin işarəsi bu formada görəcəyik biz tənliklər sisteminin. İki dənə ayrı-ayrı tənlik göstərirəm. Olsun biri A1 x üstəgələ B1 y bərabərdir C1. Biri də olsun A2 x üstəgələ B2 y bərabərdir C2. Yəni bu yuxarıdakı özü ayrılıqda iki dəyişənli xətti tənlikdir. Aşağıdakı da özü üçün bir iki dəyişənli xətti tənlikdir. Lakin mən bunlara ortaq həll axtardığıma görə artıq bunu sistemdə göstərirəm və bu cür tənliklərə iki dəyişənli xətti tənliklər sistemi deyilir. Burada yenə bayaqki kimi belə göstərim sizə A1, B1, C1, həmçinin A2, B2 və C2 bizim üçün olur parametrlər, yəni ədədlər. Eyni qaydada isə X, Y, həmçinin aşağıdakında da yəni eyni mənaya gəlir. X, Y isə olur deməli tənliyin məhsulları, yəni dəyişənlər. X, Y cütü bu tənliyin həlli adlanır. Yaxşı, iki dəyişənli xətti tənliyin həlli şərtləri olur uşaqlar. İki dəyişənli xətti tənliyin həlli şərtləri olur. Buradan indi mən bunları rəngləri belə deyək silim. Nədir bu həlli şərtləri? Belə başlıq kimi də yazım, siz də istəsəz yaza bilərsiniz. İki dəyişənli xətti tənliyin həlli şərtləri. İki dəyişənli xətti tənliklərin həlli şərtləri birinci hal üçün yeganə həll olur. Yeganə həll. Biz yeganə həll şərtindən danışaq. Necə olur bu? X-in əmsalları nisbəti, X-ların əmsalları nisbəti A1 və A2. X-in əmsalları nisbəti fərqli olmalıdır Y-lərin əmsalları nisbətindən. Artıq burada biz C parametrinə baxmırıq. Əgər bu şərt ödənirsə, deyəcəyik ki, yəni A1-in A2-yə nisbəti fərqlidir B1-in B2-yə nisbətinə. Yəni bu şərt ödənəndə bu tənlik sisteminin yeganə həlli olur. Bunu biz tənasüb formada da görə bilərik. Çaşmayasınız uşaqlar. Tənasübün qaydası necə idi? Belə çarpaz vura bilərdik. Hansı ki A1-in B2-yə hasili yenə fərqlidir A2-nin B1-ə hasilinə. Yəni bu formada da görə bilərik. Məsələn, nümunə versək bir dənə. Nümunədə deyir ki, K-nın hansı qiymətində tənliklər sisteminin yeganə həlli var. Nümunədə budur. Bizim qaydamız nə idi? X-ların əmsallarının nisbəti Y-lərin əmsallarının nisbətindən fərqli olmalıydı. İndi Y-lərin əmsallarının nisbəti 2-nin 2-yə nisbəti fərqli olur. 16-nın X-in əmsalı 16-dır və bütövlükdə aşağıdakı X-in əmsalı nədir? 2K. Sonra bunu yuxarıda da burada göstərmişdim. Belə çarpaz vura bilərik. Yəni bunu həll edirik. 2-ni 2K-ya vururuq, fərqlidir. Məxrəcdə 2-ni isə 16-ya vururuq. 4K fərqlidir 32, K da fərqlidir 8 qiymətində. Deməli, tənliklər sisteminin yeganə həlli var. Bu birincisi. Yenə
Bir dəqiqə bunu götürün. Neyse, bu kənarda belə dursun. İkinci qaydamız nədir? Götürə bildim. İkinci qaydamız. Sistemin həlli yoxdur. Sistemin həlli yoxdur. Yenə tənliklər sistemini qoyduq. Deməli, bura və sistemin həlli olmayan şərt necədir? Uşaqlar, burada yazırıq. Yenə x-ların əmsalı nisbəti, yəni A1-in A2-yə. Sonra y-lərin əmsalı nisbətində yazıram. Və sərbəst hədlərdə C1-dən C2, onların əmsalları nisbətini yazıram. Həlli yoxdur şərti o deməkdir ki, x və y-lərin əmsalları nisbəti bir-birinə bərabər olur. Fərqli olur sərbəst hədlərin nisbətinə. Deməli, bu cür olanda deyəcəyik ki, tənliklər sisteminin həlli yoxdur. Bir dənə buna aid nümunə versən. Nümunədə deyəcək, A-nın hansı müsbət qiymətində bu verilmiş tənliklər sisteminin həlli yoxdur. Necə edəcəyik? Baxın, x-in bütöv əmsalını götürürəm, A qarışıq. 2A-nın aşağıdakı x-in əmsalı 8-dir, nisbəti bərabərdir. 18-in, yəni y əmsalının 20-yə nisbəti fərqlidir 8-in 4-ə nisbətinə. Burada 20 olmaz, bu 2A olsa daha qəşəng olacaq. Deməli, bunu yazaq. Çarpaz formada vururam. 2A vuraq 2A bərabərdir 18 vuraq 8-ə. Buradan 4A-nın kvadratı bərabərdir. Deməli, 18 vuraq 8. Hər tərəfi də 4-ə bölürəm. A kvadratı bərabərdir. Deməli, 4-ə bölsəm 2, 18-də 2, 36 eləyəcək. Yaxşı, A kvadratı 36-dır. İndi A-ya 2 dənə qiymət tapdıq. Plus minus 6. İndi deyə bilərsiniz ki, müəllimə, ikisində də ödəyər. Tənliklər sisteminin həlli yoxdur deyərik. Amma xeyr, uşaqlar. Əgər belə 2 dənə ədəd, yəni A-nın burada 2 qiyməti var deməkdir. A1 kimi baxsam 6, A2 kimi baxsam mənfi 6. İkisini də gətirib qoymalıyıq. Baxın, bu yazdığımız ifadədə yerinə. Birincidə müsbət 6-nı yerinə qoysam nə olacaq? Buradan göstərirəm. 2 vuraq, elə bil A-nın yerinə 6 qoyuram. Burada da yenə A-nın yerinə 6 qoyuram. Olacaq nə? 2 vuraq 6. Məxrəcdə 8 bərabərdir. 18 məxrəcdə 2 vuraq 6. Fərqlidir. 8 böldür. Görək, həqiqətən ödəyirmi? Buradan ixtisar getsə 4, bu da ixtisar getsə qalacaq birinci tərəfdə 2-də 3. Yenə 2-ni 6-ya vuranda 12 eləyir. Yenə ixtisar getsə, yuxarıda 6-ya ixtisar getsə 3, 12-yi də deməli 6-ya bölsəm 2. Baxın, yenə 2-də 3 alındı. Düzdür? İndi 8-i 4-ə bölürəm. Bəli, fərq edir ki, 6 ödədi. Bəs yaxşı, mənfi 6-da ödəyəcəkmi? Yenə yoxlayıram. 2 vurulsun. Deməli, mənfi 6 mənfini önə atıram. Məxrəcdə 8. Yenə 18, 2 vurulsun. Mənfi 6. Fərq edir 8-də 4-ə böləndə də burası 2-dir. Uşaqlar, baxın. Burada da mənfi 2-də 3. Və yenə mənfi 2-də 3-ə bərabərdir. Fərq edir 2-dən. Deməli, hər ikisi üçün ödədir. Hər ikisi üçün ödədi. Onda ikisini də götürə bilərik. Ola bilərdi ki, birində ödəyərdi, birində ödəməyərdi. Ödəməz nə deməkdir? Yəni, məsəl üçün, üçü də, bu da, üçü də bir-birinə bərabər olardı. O zaman ödənməyən hal idi o. Onda o kökü götürməyəcəkdi. Amma bu misalda hər ikisi ödəndi. Davam eləyək. Üçüncü şərtimiz nədir? Üçüncü həll şərtimiz. Tənliklər sisteminin sonsuz sayda həlli var. Sonsuz sayda həlli var. Yenə bizim tənliyimizi ekrana qoyaq. Sonsuz sayda həll o deməkdir ki, uşaqlar, A1-in A2-yə nisbəti bərabər olur B1-in B2-yə nisbəti, bərabər olur C1-in C2-yə nisbəti. Yəni, burada hər üçü bir-birinə bərabərdir. Əgər bu formada veriləcəksə, bu tənliklər sisteminin sonsuz sayda həlli var deməkdir. Məsəl üçün, belə bir dənə sistem yazaram. 2x nümunə yazmaq üçün. 2x olsun 2, çıxılsın 2, ny bərabərdə 6 yazaram. Digərində yazaq 4x olsun plus 10y bərabərdə 12. Deyir ki, n-in hansı qiymətində, yəni bu n-in hansı qiymətində
verilən tənliklər sisteminin sonsuz sayda həlli olar. Nə etməliyəm? Əmsalların yeni nisbətini götürürəm. 2-nin 4-ə nisbəti bərabərdir. Uşaqlar, işarə ilə birlikdə götürməliyik. Y-in əmsalı nədir? -2n. Yəni işarə ilə birlikdə götürürük. Aşağıdakı Y-in əmsalı 10-dur və bərabərdir 6-nın 12-yə nisbəti. Və burada n-i axtarıb tapmalıyıq. Çarpaz formada vursam, birinci üçün 4 vurulsun -2n bərabərdir 2 vuraq 10-a. Sonra -8n bərabərdir 20-yə və n dedəcək 20-ni -8-ə böləndə 4-ə də ixtisar getsə -2-5. Deməli n-in -2-5 qiymətində bu tənliklər sisteminin sonsuz sayda həlli var. Yəni fərqi yoxdur. İstəsəz bu tərəfdən də tənasüb kimi tapa bilərsiniz. Məqsəd odur ki, n-i tapasınız. Yəni ya birinci tərəfdən, ya sonuncu tərəfdən, onun fərqi yoxdur. Bu tənliklər sisteminin həlli şərtləri idi. Bir də var uşaqlar, tənliklər sisteminin həlli üsulları. Həlli üsulları, 3 cür həlli üsulumuz var. Birincisi, deməli, əvəz etmə üsulu, ikincisi olacaqdır cəbri toplama üsulu, üçüncüsü isə qrafik üsuldur. Qrafik üsul çox az istifadə olunan üsuldur, amma yenə də sonda ondan sizə biraz məlumat verəcəyəm. İndi davam edeyim tənliklər sisteminin deməli əvəz etmə üsuluna. Məsələn, bir dənə tənlik verək, tutalım. Olsun 5x plus məsəl üçün 7y bərabərdir 33. Bir dənə də yazıram, x çıxılsın, y bərabərdir -3. Baxıram ki, əmsalı 1 olan hansıdır? Yəni, daha kiçik olanda belə demək istəyirəm. X-in əmsalı 1-dir. Y-in əmsalı məsələn -1-dir. X-i tapmaq daha rahatdır. Danışıram əvəz etmə üsuluna. Əvəz etmə üsulu. Nə edirəm? İkinci tənlik əmsalı daha rahat olduğuna görə bunu götürürük. Aşağıdan onu yazıram. X çıxaq, y bərabərdir -3. Buradan x-i tapıram. X-i tapanda nə etməliyəm? Bu y-i atıram -3-ün yanına. Olacaq -3 y. Bərabərliyin sol tərəfində mənfidirsə, bərabərlik aşırsa, yəni sağa tərəf keçirsə, artıq olacaq müsbət y. Artıq x-imizi -3 plus y şəklində yaza bildim. İkinci sətr tənliklə işim bitdi. İndi bu birinci sətirdə olan tənlik var. Bunu yazıram buradan. 5x plus 7y bərabərdir 33. Gətirirəm. Burada harda x görürəmsə, baxın burada x görürəm. Bunu yazıram o x-in yerinə. Məqsədim eyni hərfə gətirməkdir. -3 plus y yazdım. Üstə 7y bərabərdir 33. Baxın, məqsədim eyni hərfə. Artıq burada bir dənə dəyişən var. Bu da adicə bir məchulu xətt tənlikdir. Həll edək. Mötərizəni vurub açaq. 5-i -3-ə vuranda -15, 5-i y-ə vuranda üstə gələ 5y, üstə gələ 7y misalımızın özündə bərabərdir 33. Buradan 5y-nə 7y-in cəmi eləyəcək 12y. 15-i də 33-ün yanına atanda -15 33-ün yanına keçəndə müsbət 15 olacaq. 12y edəcək 48 və y olacaq 4. Y-i tapdım 4. Əgər y-i 4 tapdımsa, gətirirəm yerinə qoyub x-i də tapıram. Harada yerinə qoyum? Elə bayaqçı bax, burada tapdığımda yerinə qoya bilərəm. X nəyə bərabərdir? -3 üstə gələ y-i 4 tapdım. Y hərfini, yəni y hərfinin yerinə 4 qoydum. -3-ün də üstə 4 gələndə eləyəcək müsbət 1. Və tənliklər cütünün həlli biz demişik axı x, y şəklində göstərilir. Birinci x-in qiyməti, sonra isə y-in qiyməti olacaq. Baxın uşaqlar, bu əvəz etmə üsuludur. Deməli, əvəz etmə üsulu ilə belə göstərdim. İndi ikinci üsulu isə cəbri toplama üsuludur. Cəbri toplama üsulu. Cəbri toplama üsulu nədir? Yenə sistem tənlik veriləcək bizə. Birbaşa misallar üzərində göstərirəm. Daha rahat olur da, yəni qavramaq. Məsələn, belə bir nümunə verilib. Deyir ki, tutalım, belə bir sistem verilib. Atıram x plus y cəmini tap. Necə yazarıq? Cəbri toplama üsulu nədir? Ya x-in əmsallarını eyniləşdirəcəksən, ya da y-in əmsallarını eyniləşdirəcəksən. Baxıram, bunun əmsalı, x-in əmsalı 2-dir. Aşağıdakı x-in əmsalı isə heç nə yazılmışsa 1-dir. Eyniləşdirmə nə deməkdir? Hər x-in əmsalı eynədə də olsun. Onda mən aşağıdakı x-in əmsalını da 2-yə gətirməliyəm.
2-yə gətirməliyəm deyəndə ki, aşağıdakı mənfi 2-yə vuracam və tərəf-tərəfə toplayacam sonunda. Baxın. Sistemi yenidən yazıram. Yuxarıdakı olduğu kimi qalır təbii ki. Aşağıdakı bu mənfi 2-ni birinci x-a vururam. Olacaq mənfi 2x. Bu mənfi 2-ni sonra hər bir həddə vurmalısın. Aşağıdakı sətirdəki hər bir həddə. Olacaq çıxaq 4y. Və mənfi 2-ni bu 1-ə də vursam olacaq mənfi 2. Bəli, bu cür yazdıq. İndi nə edirəm? Bax, cəbri toplama üsulu. Tərəf-tərəfə toplayıram. Əks ədədlərdə 2x-dən mənfi 2x cəm eləyəcək 0. Mənfi y-lə də mənfi 4y toplayanda nə olacaq? Bax, mənfi y üstə gələn mənfi 4y, hətta davamında yazım 12 üstə gələn mənfi 2. Mənfi y-lə 2 eyni ədəd işarəsi eynidirsə toplanır və işarə yazılır mənfi 5y. Müxtəlif işarəlidirsə böyükdən kiçik çıxılır, 12 daha böyükdür, modul böyükdən söhbət gedir. 12-dən 2 çıxırıq 10 və 10 müsbət olacaq, çünki modul böyük olan 12 ədədi idi, işarəsi də müsbət idi. Və buradan y-i tapsam, hər tərəfi mənfi 5-ə bölsəm, y nə eləyəcək? Onu mənfi 5-ə bölündə mənfi 2. Y-imizi artıq tapdıq mənfi 2. Uşaqlar, indi istəyirsiniz birinci sətirdə, tənliyimizin birincisində, yəni ya burada, ya da burada. Y-imizin qiymətini yerinə qoyub x-i tapacağıq. Olacaq necə? Elə birinci sətirdəki götürürəm, 2x çıxılsın, y bərabərdir 12 idi. 2x çıxılsın, y-in yerinə mənfi 2 qoyuram. 2x, 2 mənfi bir-birinə dəyəndə müsbət verəcək, müsbət 2 bərabərdir 12-yə. Buradan da 2x bərabərdir 12-dən 2 çıxıram 10, x edər 5. Tənliklər sisteminin həlli. Birinci x-in qiyməti 5, sonra y-in qiyməti yazılır, mənfi 2. Və məndən x plus y cəmini istəmişdi, mənfi 5-ində. Yox, müsbət 5-ində üstünə mənfi 2 gələndə cavab edəcək müsbət 3, yəni cavabımız 3 olacaqdır. Deməli, bu da xətti tənliklər sisteminin, 2 dəyişənli xətti tənliklər sisteminin əvəz etmə üsulu, yox, cəbri toplama üsulu ilə həll, əvəz etmədən bayaq danışmışdım. Üçüncü isə uşaqlar, deməli, tənliklər sisteminin qrafik üsulunla həlli. Qrafik üsul. Qrafik üsulla həll edikdə 2 dəyişənli xətti tənliklər sistemini, deməli 2 dənə ayrı-ayrı xətti tənlik olacaq və 2 dəyişənli, yəni xətti tənlik olacaq. Onları həll etmək üçün hər iki tənliyi eyni koordinat sistemində qurmalıyıq. Kəsişmə nöqtəsinin də koordinatlarını tapmalıyıq. Həmin kəsişmə nöqtəsinin koordinatları bu xətti tənliklər sisteminin həlli olacaq. Belə bir tənliklər sistemi verir. Deyir, bunu qrafik üsulla həll edin. Uşaqlar, nə edəcəyik? Hər iki sətirdəki tənliyi götürürəm. Birinci sətir üçün x minus 2y bərabərdir mənfi 1. Y-i tapıram. Olacaq nə? Mənfi 2y bərabərdir mənfi 1. X-i atıram bura. Olacaq çıx x. Və hər tərəfi y-in əmsalını, yəni mənfi 2-yə böləcəm. Yəni bunu da mənfi 2-yə bölürəm. Bunu da mənfi 2-yə bölürəm. Və bunu da mənfi 2-yə bölürəm. Olacaq nə? Bunlar gedir. Qalacaq y bərabərdir. Mənfi 1 ilə mənfi 2, mənfilər bir-birini aparır, qalır 2-də 1. Və yenə mənfi x ilə mənfi 2, yenə mənfilər bir-birini aparır, olur x böl 2. İndi digər tənliyi yazıram. Digər tənliyimizi də buradan yazaq. X plus y bərabərdir 2. Buradan isə y bərabərdir 2 minus x. Baxın, ikisi də xətti funksiya kimi göstərildi. Düzdür? İndi təpə nöqtəsinin koordinatlarını necə tapmaq olardı? Bunları bir-birlərinə bərabərləşdirməklə, yəni 2-də 1 plus x bölə 2 bərabər olacaq 2 minus x-ə, yəni y-ləri atırıq, bu hissələrini bir-birinə bərabərləşdiririk. Onda olacaq nə? Deməli, hər tərəfi 2-yə vursam, baxın, buranı da 2-yə vururam. Buranı da 2-yə vururam, məqsədim kəsirdən azad olsun. 2-ni 2-də 1-ə vuranda 2-lər gedəcək, qalacaq 1. Sonra yenə bu 2-ni x bölü 2-yə vuranda yenə 2 ilə 2 gedəcək, qalacaq plus x bərabərdir. Sağ tərəfi vuranda isə 4 minus 2x olacaq. Mənfi 2x-i sol tərəfə atanda olacaq, deməli, x plus 2x bərabərdir. 4, 1-i də sağ tərəfə atanda olacaq çıx 1. Buradan 3x bərabərdir 3-ə və x-i tapdıq 1.
X 1-dir, gətiririk, yerinə qoyuruq, hər hansı birində deməli y-i tapırıq. Elə burada qoyuram, y bərabərdir 2 çıxılsın x-in yerinə 1, o da edəcək 1. Deməli, x 1-dir, y-i də 1-dir. 1, 1 nöqtəsi, 1, 1. Bu xətti tənliklər sisteminin, yəni verilən bu xətti tənliklər sisteminin həllidir. Bu da qrafik üsuldur uşaqlar. Yəni toplam 3 üsul keçdim. Əvəz etmə, toplama və qrafik üsul. İndi bu keçdiklərimizə aid bir də deməli həlli şərtləri var idi. Onlara aid ümumi bir neçə misal da verim və videonu yavaş-yavaş sonlandırım. Deməli belə bir sualdır. Deyir m-in hansı qiymətində verilən bu sistemin həlli yoxdur. Həlli yoxdur. Neyinirik? Deməli, həlli olmadığı şərt hansı idi uşaqlar? X-in əmsallar nisbəti, 3-ün m çıx 1-ə nisbəti bərabər olurdu y-in əmsallar nisbətinə, yəni m plus 1-in 5-ə nisbətinə və fərqli olurdu sərbəst hədlərin nisbətinə. Buradan bu hissəni çarpaz vururuq, bu hissəni çarpaz vuracağıq, m-i axtarıb tapmağa çalışaq. M çıx 1, m üstə gələk 1 bərabərdir 3 vurulsun 5. Bu m çıx 1, m üstə gələk 1, a plus b, a minus b deməli, müxtəsər vurma düsturlarını, hansı ki a kvadrat çıx b kvadratının açılışıdır. Yəni, bunu mən yaza bilərəm, m kvadratı çıxılsın 1 bərabərdir, 3-ü də 5-ə vuranda 15. 1-i sağ tərəfə atanda olacaq 15 üstə 1, 16 və m plus minus 4 edəcək. Baxın uşaqlar, 2 dənə yenə kök aldım. Yəni, m1 üçün 4, m2 üçün mənfi 4. Amma bunu burada yerinə qoyub mütləq yoxlamaq lazımdır. Yerinə qoyaq. M-in yerinə bir dəfə 4 qoyuram. 3 bölünsün 4 çıxılsın 1 bərabərdir. M-in yerinə 4 qoyuram. 4 üstə 1 bölünsün 5 bərabərdir. Bərabər deyil hətta. 3 bölünsün mənfi 3-ə. İndi bura 3, yuxarısı 3, aşağısı da 4-dən 1 çıxanda 3. 4-ün üstə 1 gələndə 5, aşağıda da 5. Fərqidir 3 böl mənfi 3. Həqiqətən də 1 1-ə bərabərdir. 3-ü mənfi 3-ə böləndə isə mənfi 1 edəcək. Bu, yəni m-in 4 halı ödədir. Mənfi 4-ü də qoyub yoxlamalıyıq. Olacaq nə? 3, deməli, aşağıda olacaq. Mənfi 4 çıxılsın 1, sonra bərabərdir. M-in yerinə yenə mənfi 4 qoysam, üstə gələk bir məxrəcdə 5 və fərqlidir 3 bölünsün mənfi 3. İndi baxaq, görək ödəyirmi bu? Bu şərti ödəyirmi? 3 bölünsün, aşağıda mənfi 4 ilə mənfi 1 nə edir? Mənfi 5. Yuxarıda mənfi 4-ün üstə 1 gələndə mənfi 3, aşağıda 5. Və deyir fərqlidir. Görək 3-ü mənfi 3-ə böləndə mənfi 1. İndi baxaq, mənfi 5-də 3, mənfi 5-də 3 həqiqətən bir-birinə bərabərdir və mənfi 1 deməli fərqlidir. Deməli bu şərtdə ödəndir. Burada olacaq plus minus 4, yəni C variantı. İndi variant görünmədi. Misal üzərində deyirəm, yəni C variantı. Tamam. Sözümün canı, hər dəfə belə misallar qarşınıza çıxanda mütləq şəkildə yerinə qoyun, ondan sonra cavabı tapmağa çalışın. Sonra məsələn, belə bir sual verə bilər. Deyər ki, 3x çıxılsın 4y bərabərdir 5. Digəri isə 6x çıxılsın 8y bərabərdir 10. Deyir, tənliklər sisteminin neçə həlli var? Baxaq. X-in əmsallar nisbəti üçün 6-ya nisbəti. Mənfi 4-ün mənfi 8-ə nisbəti y-in əmsallarını götürəndə işarəsi ilə, yəni hansını götürürsə götürün, işarə ilə birlikdə götürün və 5-in ona nisbəti. Baxaq. 6-ın 3-ə nisbəti həqiqətən 2-də 1-dir. Mənfi 4-lə mənfi 8, bu nisbət yenə həqiqətən 2-də 1-dir. 10-la da 5-in nisbəti yenə 2-də 1-dir. Bu şərt harda ödənirdi? Sonsuzluq şərti, yəni sonsuz sayda həlli var. Belə. Sonra belə bir dənə sual verib, biraz mürəkkəb formalarına baxaq. Belə kəsir formasında tənliklərdir və bizə deyir ki, x-i tap. Bu tip misallarda mən adətən birinci kəsirdən çıxmağı uşaqlara tövsiyə edirəm. Sonra davamını gedin. Əvvəlcə hər iki tənliyin, belə deyək də, həm yuxarıdakı tənliyi, həm aşağıdakı tənliyi ortaq məxrəc kimi yazaq. Yəni 2 ilə 3-ün ortaq məxrəci 6 eləyəcək. Onda birinci tənliyi, baxın bunu 3-ə vuranda olacaq 6-da 3x.
Bunu 2'yə vuranda olacaq üstə gələk 6-da 2y bərabərdir 7-yə. Aşağıdakı tənliyi də eyni qayda. Bunu 3'ə vuracaq, bunu isə 2'yə. Olacaq 6-da 3x çıxaq 6-da 2y bərabərdir 1-ə. İndi tərəf-tərəfə toplasam, baxın, yuxarıdakı da 6-da 2y-dir, aşağıdakı da 6-da 2y-dir. Belə də ki, heç ortaq məxrəci gətirməsən də bu asant versiyasıdır. Yəni y bölü 3, y bölü mənfi 3, yəni bunlar ikisi də gedə bilərdi. Başqa olsaydı, məsəl üçün, burada 3, burada 2 olsaydı, mütləq ortaq məxrəcə gətirməli idik. Sözüm odur. Olsun, bu daha rahat yoluymuş. Tamam. Deməli, tərəf-tərəfə toplasaq, olacaq nə? 6-da 3x-la da 3x-i toplayanda 6-da 6x bərabər 7 ilə 1-də toplayanda 8. Buradan 6'lar gedir və x bərabərdir 8 olmuş olacaq. Baxın, o dediyimə aid belə bir nümunə yazdım. Burada tərəf-tərəfə, yəni nə toplaya bilirəm, nə çıxa bilirəm, nə mənada ortaq məxrəcə gətirəndə daha rahat olacaq. Burada 3 yazaq. Yuxarıdakı tənliyi deməli 6'ya gətirsəm, olacaq necə? X-da baxın, bunu 3'ə vururam, bunu 2'yə vururam. Olacaq 3x məxrəcdə 6, üstə gələk 2y məxrəcdə 6 bərabərdir 4. Aşağıdakı tənliyi isə 4 ilə 2 ortaq məxrəc, 4'ün özüdür. Elə bir dənə bunu 2'yə vuraram, bəs eləyər. 2y məxrəcdə də 4 bərabərdir 4'ə. İndi baxın, belə tənliyi aldı. Yuxarıdakı tənliyin hər tərəfini 6'ya vururam, məxrəclər geçsin deyə. Aşağıdakını da 4'ə vururam. Birinciyi 6'ya vuranda, baxın, bu 6 ilə bu 6 gedəcək, qalacaq 3x. Sonra yenə bu 6 ilə bu 6 gedəcək, hər bir həddin vurmalısından qalacaq 2y və 6'ını da 4'ə vuranda eləcək 24. Aşağıdakı tənlik, bu 4 ilə bu 4 gedəcək, qalacaq x. Yenə bu 4 ilə bu 4 gedəcək, hər dəfə vurmalısınız, qalacaq 2y bərabər 4 dəfə də 4, 16. Və salam, adi bayaq elədiyimiz tənlik formasına düşdü. Yəni kəsirlə eləyəndə biraz daha yorucu olur. İndi tərəf-tərəfə qəşəng-qəşəng çıxaram, 2y, 2y. Baxın, tərəf-tərəfə çıxsam, olacaq nə? 3x çıxaq x, 2y-dən 2y çıxanda islah gedir, qalmır. 24'dən də 16 çıxanda 8. Buradan 2x bərabərdir 8'ə və x bərabərdir 4 şəklində olmuş olacaq. Ümid edirəm ki, bu qədər suallar kafidir. Yenə də dərslərimizdə daha geniş baxacağıq. Bu sadəcə mövzu izahında, belə deyim, sizin çətinlik çəkməməyiniz üçündür. Buradan təkrarlamağınız üçündür. Belə, bugünlük bu qədər. Növbəti izahlarda görüşərik. Hələlik.